Azad İstihbaratçılar Birliyinin sədri Eyyub Hüseynov bizi telefon xəttində gözləyir. Salam, hər vaxtınız xeyir olsun. Salam. Biz hər dəfə market sahiblərini və satıcıları qınayırıq. Bu alıcılar özlərini nümunəvi aparır mı? Alıcılardan ən çox yol verilən səhvlər sizcə hansılardır? Dünyada bir şuar gəzir. Azad bazar iqtisadiyyatı, liberal bazar şəraitində bir şuar gəzir. Alıcı hər zaman haqlıdır. Lakin alıcı hüquqlarını qoruyan təşkilatlar, o cümlədən Azad İstehlakçılar Birliyi, bəzən alıcı ekstremizmi ilə üzləşir. Yəni alıcı bəzən haqlı olmadığı halda da hansısa bir hüquqların ona aid olmayan məsələləri tələb edir. Belə halda yenə də alıcının marifçiliyi lazımdır. Yəni alıcı marifçi olsa, öz hüquqların bilməklə bərabər öz vəzifələrini də bilsə, alıcı ekstremizmə biz rast olmarıq. Məsəl üçün belə misallar var. Alıcı endirimdə bir malı alır, ondan istifadə eləmir, yarlıq üstündə də hər şey. Qiymət qalxandan sonra gətirir dükana, deyir ki, bunu qaytarıram, özə bu qiymətlə dəyiş. Bu kimi anormal hallar var, təəssüflər olsun. Lakin biz deyə bilmərik ki, bütün alıcılar, onların məxsus qanunların hamısını öyrənsin, çünki onu heç kəs məcbur edə bilməz. Lakin bütün hallarda biznes nə iş görürsə, qeyri-adi endirimlər edirsə, nə edirsə öz xeyri üçün edir əslində. Bir də bu marketlərdə məhsulları yoxlamaq adıyla yararsız hala salırlar bəzən. Ümumiyyətlə, bu məsələ necə tənzimləməlidir? Qətiyyən, əgər marketdə istehlacı tərəfindən məhsul sıradan çıxarsa, onda mütləq və mütləq istehlacı onun pulunu ödəməlidir və istehlacılara üzüm tutu deyirəm ki, mütləq ödədiyiniz pul müqabilində kassa çekidə götürür. Bəzən biz görürük ki, uşaqla gelir, istehlacı uşaq toxunur, qablar çıldırılır hansısa marketdə və deyirlər ki, siz bunu pis düzmüşsünüz və s. Bütün hallarda, belə hallarda istehlacı cavab verir və pulunu ödəməlidir. Bu problem, yəni toxunma problemi, malları yoxlama problemi açıq çörək satışında daha çox qabarıq görünür. Yəni, bax, bunları necə edir? Bir-bir əllə yoxlayırlar, baxırlar və bu da təbii ki, digər alıcılarda, belə deyək, narazılığa səbəb olur. Bu da bunun günahı kimdədir, sizcə? Nazirlər Kabinetinin 94 sayılı qərarına görə ölkənin əmtə bazarına satılan bütün mallar, o cümlədən çörəklər, pasov qolu mal deyən kükülməlidir. Onun üzərində buraxılma tarixi son yarılaq müddəti saxlama şərəti və s. qeyd olunmalıdır. Ümumiyyətlə, açıq çörək satışı olmamalıdır qərara görə. Lakin açıq çörək satışı təəssüf ki, var. Belə halda istehlacı gərək çörəyə toxunmasın və satıcı olan iradını bildirsin. Və yaxud xüsusi əlcəklər və yaxud salıqan torbalar qoyulsun ki, istehlacı onunla yoxlasın. Belə hal edilsə, əlbəttə günahı alıcıdadır. Təşəkkür edirik, çox sağ olun, minnətdarıq.